Qafqaz Müsəlmanları İdarəsinin sədri Şeyx Hüsnam Allahşükür Paşazadə Fransanın nüfuzlu Le Monde qəzetinin müxbiri Emmanuel Grispama müsahibə verib. Fransalı jurnalistin sualları sırasında Azərbaycanın dini modeli, ölkədə hökm sürən dinlərarası harmoniyanın təməlində duran dəyərlər, bunun tarixi aspekti və bugünkü reallıqları, dövlət-din münasibətlərinin səviyyəsi, Avropa üçün örnək ola biləcək dinlər və konfensiyalar arası münasibətlər nümunəsi, məzhəblər arası anlaşma mühitini şərtləndirən səbəblər, sekulər cəmiyyətlərdə dinin yeri, rolu və bu kimi məsələlər yer alıb. Erməni kilsəsi ilə dinlərarası əlaqələrin səviyyəsi, indiyədək baş tutmuş görüşlər, habelə 44 günlük 2-ci Qarabağ müharibəsi dövrünə dair məsələlər də Fransalı media təmsilçisini maraqlandıran suallar sırasında olub. Qafqaz Müsəlmanları İdarəsinin sədri Azərbaycan xalqının öz ali başkomandanının rəhbərliyi altında qazandığı zəfərin mənəvi önəmi. Bu zəfərin qazanılmasında Azərbaycanda yaşayan bütün dini konfessiyadan olan vətəndaşlarımızın dövlət ətrafında sıx birləşməsindən, vətən ərazi bütövlüyünün bərpa olunmasında azərbaycanlılarla yanaşı ruslar, yahudilər, ukraynalılar arasından şəhid qəhrəmanlarımızın olduğunu vurğulayıb. Şeyxülislam Azərbaycan dövlətinin hər zaman sülh, bölgədə dinç qonşuluq, iqtisadi əməkdaşlıq tərəfdarı olduğunu qeyd edib. Bütün Qafqazın Şeyxi Azərbaycan Prezidentinin bu yaxınlarda yerli və xarici media ilə keçirdiyi böyük beynəlxalq rezonans doğurmuş mətbuat konfransında erməni tərəfinə ünvanla səsləndirilmiş dinç birgə yaşayış ismarıcılarının ermənilər tərəfindən lazımınca dəyərləndirilməsi vacibliyinə diqqət çəkib. Qafqaz Müsəlmanları İdarəsinin sədri təəssüflə qeyd edib ki, erməni kilsəsi dinin sülh yaratma missiyasını rəhbər tutmaq əvəzinə hərbə, işğala haqq qazandırma mövqeyindən çıxış edərək öz xalqını müharibəyə sövq edir. Dünyada o cümlədən Avropa miqyasında yalan təbliğatlar aparır. İşğal dövründə Qarabağdakı dini məbədləri məhv edən, məscidləri talan edən, həqarətə məruz qoyan qədim Alban pravoslav kilsələrini qriqoriyanlaşdırdıqları halda Azərbaycanın dini məbədlərə münasibətlərinə dair qarayaxmalar yayır. Dünyada və bölgəmizdə sülh və anlaşmanın bərqərarı üçün bundan sonra da səylərini davam etdirəcəyini bildirən Şeyx Hüsnam Allahşükür Paşazadə Fransanın nüfuzlu nəşrinin Azərbaycan barədə həqiqətləri yaymaq istəyinin yüksək qiymətləndirdiyini qeyd edib.